Son günler Moldovanın separatçı Dnisteryanı regionunda ardıcıl partlayışlar Kremlin müharibəni bu ölkənin ərazisinə keçirəcəyi sarıdan narahatlığı artırıb. Ancaq Ukraynada sərt müqavimətlə üzləşən Rusiya üçün bu nə dərəcədə realdır? Moldova 1992-ci ildən Dnisteryanına nəzarət etmir. Rusiya bu regionda sülh məramlı adı altında 2000-ədək əskər saxlayır. Kiyev artıq Moskvanın partlayışların təşkilində ittiham edib. Moldova isə daha ehtiyatlı davranıb. Ölkənin qərbpərəst prezidenti Maya Sandu müharibəyə meyilli fraksiyaları Dnisteryanda gərginliyi qızışdırmaqda suçlayıb. Rusiya ordu generalı ötən həftə deyirdi ki, Moskva Odessa liman şəhəri daxil Ukraynanın cənubunu tutmaq istəyir. Bu Dnisteryanaya daha bir yol deməkdir. Ukraynada hərbi uğursuzluqlara baxmayaraq Rusiya prezidenti Vladimir Putin daha böyük torpaq ələ keçirməyə iddiasında ola bilər. Bunu Britaniyanın Birmingham Universitetində beynəlxalq təhlükəsizlik professoru Stefan Wolf Azadlıq Radiosunun yazdığı qeydində bildirib. Putinin xəyalındakı ssenari belədir. Ukraynanın cənubunu bütünlüklə ələ keçirir. Dnisteryanı tanıyır. Sonra Moldovanın qalan hissəsində, o cümlədən Qaqauziyada ixtişaşlar törədir deyə Wolf deyir. Qaqauziya Moldovada muxtar vilayətdir. Sakinləri əsasən türk dilli pravoslav xristianlardır. Bəzilərinin fikrincə, General Rüstəm Minnekayev sadəcə Rusiya ordusunun yuxarı eşelonlarındakı yeni fikri səsləndirib. Rusiya ordusu inanır ki, müharibənin ilkin məqsədlərini məhdudlaşdırmaq ciddi xətadır. Onlar indi belə bir arqument səsləndirirlər ki, Rusiya Ukrayna ilə yox, NATO ilə savaşır. Bunu isə Andrey Soldatov və Irina Brogan bir məqalədə yazırdı. Bəzi ekspertlər Rusiyanın regionda yeni hücuma başlaya biləcəyinə şübhə edirlər. Virginiyada yerləşən Can Təhlil Qurumunda Rusiya Araşdırmaları Proqramının rəhbəri Michael Kaufman Twitterdə yazırdı ki, Rusiya ordusunun döyüş qabiliyyəti kəskin azalıb, verdikləri itkilərin yerini doldura bilməz. Rusiya indiyədək Ukraynadakı müharibədəki itkilərlə bağlı 2 dəfə rəqəm açıqlayıb. Martın 25-də 1351 nəfərin öldürüldüyü bildirilib. Ukrayna rəsmiləri isə Rusiyanın indiyədək 23 mindən çox hərbisinin həlak olduğunu bildiriblər. Rusiyanın hərbi texnika itkisini də nəzərə alanda Moskvanın bunu etməyə hərbi gücü qalmayıb. Elə Donbasda ciddi uğur əldə etməyə çalışırlar deyə Wolf deyir. Rusiya 2014-cü ildə Ukraynanın Krım vilayətini ilhaq edərək ölkənin şərqi Donbas regionunda separatçıları dəstəkləməyə başlayıb. Wolf'un sözlərinə görə, Rusiyanın yeni işğal etdiyi əraziləri əlində saxlaya bilib-bilməyəcəyi aydın deyil. İndiki plan Ukrayna ərazisinin 1/3-nin işğalını nəzərdə tutur. Polşalı təhlilçi Konrad Muzika da Rusiyanın hücumu genişləndirəcəyinə şübhə edir. Rusiyanın diqqəti Donbasa və şimal-şərqi Xersona yönəlib deyə o qeyd edib. Moskva hətta Dnisteryanaya hücum qərarı versə belə orada zəif texnika ilə əskəri qüvvədən böyük dəstək görməyəcək. Bunu Vilniusda yerləşən Şərqi Avropa Araşdırmalar Mərkəzindən Dionis Kenusa deyir. Dnisteryanda Rusiyanın 2000-ədək operativ qüvvəsi var. Rusiya belə şəraitdə yeni cəbhəni niyə açsın ki? Dnisteryanda separatçı rejimin özünün də 4000-dən 7500-ədək əskəri qüvvəsi var. Ancaq onların döyüş qabiliyyəti və avadanlıqlarının zəif olduğu bildirilir. Dnisteryanaya hücum prioriteti aşağı olduğu halda Moskva Moldovada sabitliyi qarışdırmağa cəhd göstərə bilər. Wolf son insidentlərin Kremlin tərəfindən təşkil olunması ehtimalına danışır. Düşünürəm ki, bu birbaşa Moskvadan gəlir. Kremlin pulu ilə yerli əməliyyatçılar tərəfindən icra olunur. Yerdəki mənbələrdən eşitdiyimə görə Tiraspol və Kişinau Ukrayna müharibəsindən cəlb olunmaqdan bərk qorxurlar. Hər hansı sabitsizlikdən yayınmağa çalışırlar. Prezident Sandu aprelin 7-sində ölkədə Rusiya işğalçılarının simvolları sayılan müqəddəs Georgi lentinin və Z işarəsinin nümayişini qadağan edib. Ukrayna kəşfiyyatının əldə etdiyi məlumata görə bundan sonra Rusiya Federal Təhlükəsizlik Xidməti Moldovada etiraz hərəkatının təşkilini müzakirə edib. Siyasi təhlilçi Kristian Vlasla sabitliyin pozulmasını Moldova üçün mümkün ssenari sayır. Bahalınan Rusiya qazı Avropanın ən yoxsul ölkəsində əhaliyə ziyan vurur və vəziyyət özəlliyi ilə təhlükəli xarakter alır.